Vətən uğrunda canından keçməyə gözə alan igidlərimizdən biri də Emin Abbasovdur. Tovuz rayonu Yuxarı Öysüzlü kəndində yaşayan qazimiz oktyabrın 24-ü könüllü döyüşlərə qatılıb. O, Şuşa döyüşlərində iştirak edən Şuşa fatihlərindən biridir. 7 noyabrda qərpə yarası alıb, burnunun sağ nahiyəsi yaralanıb, alt üst damağı parçalanıb, çənəsinin bir hissəsi yaralanıb və nəticədə çox qan itirib. Hal-hazırda danışmaqda nə qədər çətinlik çəksə də, öz döyüş yolu və digər vətən övladları ilə bağlı suallar ünvanladıqda sanki yaralarını unudurmuş kimi sözə başlayıb. Bu yola şəhid olmaq istəyi ilə çıxdığını bildirən İgid, qazi olması ilə fəxr etdiyini də dilə gətirir. Abbasov Emin Rəşadoğlu 1997-ci il təvəllüdlü Tovuz rayon Yuxarı Öysüzlü kənd sakiniyidir. 2018-ci ildə hərbi xidmətə daxil olmuşam. Tovuz rayonunun kəşfiyyat bölüyündə xidmət eləmişəm. Döyüşlər başlayanda təbii ki, məlumatımız oldu. Biz də can atırdıq döyüşə getmək üçün, irəli getmək üçün, döyüşmək üçün, düşmənlər məhv eləmək üçün biz də can atırdıq. Oktyabrın 24-ü nümayəndələr gəlmişdi və bizə dedilər ki, könüllü döyüşə qatılmaq üçün könüllü şəxslər lazımdır. Mən könüllü olaraq qatıldım döyüşə. Uşaqlıqdan mənim də arzum idi. Həmişə Xocalı faciəsinə, 20 yanvar faciəsinə baxanda həqiqətən çox pis olurdum. Və mən də arzulayırdım ki, inşallah bir gün Ali Baş Komandamız əmir verər, göstəriş verər. Biz gedə irəli, o gün bizə o düşmənlərin yaşatdığı ağır günləri biz də onlara yaşadaq. Şəhidlərimizin, qadınların, uşaqların qisaslarına bax. Mən o günləri görəndən həmişə bu sevgi ilə, bu hisslərdən yaşamışam. Və şükür, bugünkü günə kimi mənə də qismət oldu. Mən getdim döyüşə. Oktyabrın 25-i qatıldıq biz döyüşə. İlk döyüş yolunuz hardan başlandı? Şuşa, Laçın yolunda. Döyüş həqiqətən çox dəhşətli idi ki, yəni mən qabaq döyüş görməmişəm. Birinci səfərdə mən döyüşdə iştirak edirdim. Döyüş çox dəhşətli idi. Azərbaycan əsgəri qorxmurdu. Ki, ermənilər ta ki bizə 300 metr yuxarıdan atəş açaraq bizi gülləyə tuturdular. Hər tərəmizə minamyot döşüyürdü. Tank atırdı üstümüzə, top atırdı. Təbii ki, xüsusiyyətlilərlə bir yerdə döyüşmüşəm mən. Onlar çox bacarıqlı, bilikliydilər. Ruh yüksəkliyi var idi ordumuzda. Qorxu deyilən bir şey mən Azərbaycan əsgərinin gözündə görmədim. Allahu Əkbər deyərək biz irəli gedirdik. Düşmən bizim onların üstünə gəldiyimizi görərək silahını tullayıb qaçırdı. Onlar bizim qabağımızda çox zəif idilər. Çünki Azərbaycan əsgəri çox güclü idi. Bir-birimizə baxaraq biz ürəklənirdik. Cəsarət toplayırdıq. Təbii ki, mən də onlardan bir yerdə döyüşdüm. Ondan sonra biz döyüşə-döyüşə Şuşaya tərəf istiqamət götürdük. Biz çatanda orada tanklar var idi. Tanklar bizə hücum eləyirdi. Tankların bizə hücum eləməsinə baxmayaraq, mən orada onu gördüm ki, Azərbaycan əsgəri çəkilmirdi geri. Tanklar bizim üzərimizə gəlir, bizə atəş açırdı. Biz əlimizdəki avtomatla döyüşürdük. Üstümüzdəki qumbaralardan, qran tamyotlardan tanka atəş açırdıq. Tank belə üstümüzə gəlməyinə baxmayaraq, Azərbaycan əsgəri geri çəkilmirdi. Bu da bizim bir-birimizə olan güvəni göstərdir. Bizim içimizdəki Azərbaycan torpaq sevgisini göstərdir. Və mən onlara baxırdım, onların necə ürəklə döyüşdüklərini, necə ermənini məhv eləmək istədiklərini, necə geri çəkilmədiklərini görəndə həvəslənirdim. İçimdə həqiqətən də çox böyük həvəs yaranırdı. Yaralanmağım, necə dediyim kimi, tanklar çox idi orada. Bizə ən çox tanklar, minamyot hücum edirdi, atəş açırdılar. 6-sı günü eyni vəziyyət tanklardan döyüşmüşük demək olar ki. 7-si gün tezdən idi. Bizi tank vurdu.
mənlə bir yerdə 3 nəfər də xəsarət aldı. Və mən sifət nahiyəmdən vurmuşdu tank. Biraz huşum getmişdi. O döyüşün lap qızğın getməyinə baxmayaraq sağ olsun komandir heyəti ilkin tibbi yardım göstərməyə çalışdı və göstərdi də. Bir 20 saniyədən sonra hiss elədim ki sifətimə zərbə dəyib. Sifət zətdən yaralanmışam. Çünki zərbə o qədər güclü dəymişdi ki bir anlıq başımı hiss eləmədim. Elə bildim qopubdu. Sonra silahım da əlimdən uzağa düşmüşdü. Təzib güclü vurmuşdu mənim. Qalxdım silahımı götürdüm. Gəldim biraz arxaya. Mənlə bir yerdə yaralanan yoldaşlar da var idi. Onlara görsədilən kimi mənə də tibbi yardım göstərildi. Çox qan itirirdim. Qan tibbi yardıma baxmayaraq kəsmədi. Biz yaralıları topladılar bir yerə. Yaralılar komandir heyətinin müşahidəsi altında başladıq geri çəkilməyə. Ancaq qalan yoldaşlarımız onlar geri çəkilmədilər. Onlar daha da düşmənin üstünə gedirdi. Onlar sursat kamazlarını partlatdıq, maşınlarını yandırdıq. Orada gedən döyüşlər tarixə düşdü, qızıl hərflərlə yazıldı və inanam ki, heç bir zaman, nə heç bir kəsin yaddaşından, nə də tarixdən silinməyəcək. Ağır döyüşlər oldu, Şuşaya getmək çətin idi. Şuşaya çatmamışdan 3 gün qabaq ayağım burxulmuşdu yolda. Şuşa Laçın yolunda döyüşəndən sonra oradan o yana 3 gün yol getdi. Düz yol yox idi orada, ancaq dağ çıxıb dağ enirdi, dağ aşağı. Üzərimizdə yemək yox, içmək yox. Yəni, ən çox ağırlıq sursat var idi üzərimizdə. O sursat da bizə orada yeməkdən də üstün idi. Hətta aldığımız havadan da üstün idi. Bizə orada sursat lazım idi ki, döyüşək, döyüşə bilək. Özümüzü müdafiə eləyik. Mən orada həqiqətən çox ürəkli, risk eləyən, qorxmaz, igid Azərbaycan hərbiçilərini gördüm, şahidi oldum və onların o cürünə döyüşməyi mənə də ruh yüksəkliyi verdi. Mən də getdim irəli, mən də onlardan bir yerdə döyüşdüm. Nə xoş, mənə ki, bugünkü gündə ateşkəs elan oldu. Torpaqlarımız işğal altından azad olmuşdu. Nə xoş, mənə ki, körpə uşaqların qulaqları güllə səsi eşitmir. Qəlpə yarasıdır məndə də. Alt üst damağım paralanmışdı, çənəm yarıbdı. Bir də burnumun sağ nahiyyəsini yarıb, damağımı qopardıb, onca qan çox itirmişdim. Bugünkü günə şükür, salamatam, həyatdayam. Şəhid olsam və yaxud da başqa cür olsam da heyfsizlənməzdim. Çünki çox gözəl oğlanlarımız, çox mərdici oğlanlarımız şəhid oldu. Ağır yaralar aldılar. Mən də kaş əlimdən daha artıq gələydi. Döyüşərdim, vuruşardım. Kaş döyüşər, vuruşar əlimdən daha artıq gələrdi. Mən də şəhid olardım. Belə qismət imiş. Ən azından mən də arzuma çatdım ki, mən də erməni alçağına, erməni şərəfsizinə, mən də Azərbaycan əskərinin bir yerdə güllə sıxdım. Sağlamam, yaşayıram həyatda, döyüşdüm, vuruşdum vətənim üçün, xalqım üçün. Torpağımızın, vətənimizin halal xoşu olsun. İndən sonra canımda nə qədər can var, əgər lazım olarsa o erməni şərəfsizlərinə güllə sıxmağa hər an, hər dəqiqə, hər saniyə mən hazıram.